Yəni səni təbrik eləyirəm. Analar günü mübarəkdir. Bu da səni təbrik eləyirəm neçə gözəl illərə. Gözəl baba. Kafayı açık. Nənə bura bax. Nənəsi var. İndi ikiniz də bura baxın. Salam dəyərli dostlar, hər vaxtınız xeyir. Bu gün yenə o müqəddəs günlərdən birindəyik. Bu gün Analar günüdür, Analar günü həftəsidir və o müqəddəs ocaqlardan birindəyik. Lalə ananın huzurunda və bu müqəddəs gündən, bu cənnətin yerdəki mələklərinin adına anılmış bu günlə bağlı Lalə ananı təbrik eləməyə gəldik. Allah onları başımızdan əskik eləməsin. Allah onlara uzun ömürlər versin və versin ki, hər zaman ocaqlarımız bərəkətli olsun. Ağbirçəklərin olduğu ocaqlar hər zaman bərəkətlidir. İnşallah. Onda da ola ki, şəhid anası. Çox sağ ol. Bəli. O şəhid anası ki, bir şəhidin savabı 80 nəfərə, 80 ailəyə düşür nəslindən. Və bütün Azərbaycan, mən hər zaman dediyim kimi, vətən torpağı çox müqəddəsdir. İndi iki qat müqəddəs oldu. Çünki o canımızdan əziz canlarımızın qanını, müqəddəs qanının bu torpağa qarışdığına görə daha da müqəddəs oldu. Və bu gün Lalə anamızı təbrik eləməyə gəldik. Söz sizindir Lalə ana. Bax, gənc analar var, ana olmağa hazırlaşanlar var, şəhid anaları var, Samaya anamız da var. Ən yaşda böyüyündən tutmuş ən kiçiyinə qədər nə məsləhət verərsiniz, nə Allah deyərsiniz? birinci məsləhət odur ki, şəhidlərimizə Allah rəhmət eləsin. Amin. Çox prezidentimizə Allah qorusun. Amin. Qazilərimizə də Allah can versin. Amin. Cavanlarımızı da Allah qorusun. Amin. Xoşbəxt olsunlar. Cavanlara yaxşı gün arzulayıram. Bəxtəvərlik arzulayıram. Onlar ağır acı görməsin. Amin. Keçmiş olsun. Biz gördük, onlar pis gün görməsin. Amin. Amin. Cavanlara yaxşı ana olmağı arzulayıram. Oğlanlara yaxşı ailə qurmağı arzulayıram. Allah onlara bərəkətli ömür versin. Amin. Xeyir, bərəkət versin. Onlara Allahdan xeyir, bərəkət arzulayıram. Allah onların üstündən xeyir, bərəkətini eksik eləməsin. Amin. Yerin qadasından göyün balasına hifz eləsin. Hidayət eləsin, salavat eləsin, mehriban eləsin. Sizi kimi qızları da Allah var eləsin ki, elə hamı yaşadırsınız da bala. Həm yaşayırsınız, həm yaşadırsınız. Sizi kimi qızların da qadasına. Var olun. Əsl Çox sizin sağ olun. yaşamağınız başımızın üstündən əskik eləməsin ki, Allah sizi. Allah Siz sizi. yaşadıkça o şəhidlərimizin ruhu, nəfəsi sizdə yaşayır və o şəhidlərimizə biz dünya durduqca ən son Azərbaycan insanı dünyadan köçənə qədər borcluyuq. Haqları üzərimizdə olacaq. Çünki dünya gözü ilə biz Qarabağı bir daha gördük. Həm şəhidlərimizin, həm qazilərimizin, yəni mən ayırmıram. O cümlədən Bəli. veteranlarımızın. Bəli, bəli. Bəli, ona görə ki, namus ləkəsini alnımızdan sildilər anam. Bəli. Namus ləkəsi. Yəni Allah sizi də qorusun ki, siz bu adı yaşadırsınız. Çox şey var. Görək onu ortaya çıxardan lazımdır. Onların zəhmətinə qiymət vermək lazımdır. Onu da siz gözəllər eləyirsiniz. Var olun. Allah sizə də qorusun, zehniniz artıq olsun, qolunuz qüvvətli, gözünüz işıqlı olsun. O gözəl görən gözləriniz var Mən də olsun anam. sizdən çox razıyam. Öz balam kimi səni öpürəm. Can, Min yaşa. Var 2000 qədər yaşa. can. Salamat Allah sizi ol, qorusun. qadın. Və bu günlərim əziz izləyicilər belə müqəddəs bir gündə o cür qiymətli ana duası aldınız. Yəni şəhid anası hamımızın anasıdır. Bütün Azərbaycanın anasıdır və bu gün əsl onların günüdür. Daha bir indiyə qədər içinizdə belə o ən çox da gənclərin bax bu saat elə bir çətin dönəmdən keçirlər. Çox çətin. Çətindir, Bəli, bəli, hə, bəli. maddi vəziyyət var, Bəli, filan var. zamanəsi, Yəni hə, bəli. hansı tövsiyələri eləyərdiniz ki, bir-biri ilə yola getsinlər, heç bir problemləri olmasın. Yəni, Olmaz inşallah. Problem nədən başlayır bala? Yoxsulluqdan başlayır. Onda cavanlar səbirsiz olur. Bəli. Allah Teala o cavanlara qıymasın. Urdalarını versin yox yerdən. Zehinlərini açıq eləsin. Mehriban eləsin. O cavanların hamısını mən gözəl gün arzulayıram. O deyir ki, cavanlar qabaqca biz belə deyildik. Yox. İndiki cavanlar çox qiymətli cavanlardır. Onları qadasını alın. Vallah, hamısı bir-birinə qiymətlidir. Mən onları görəndə yoldan gedir deyirəm, gedin Allah sizin uğurunuzu xeyir eləsin. Maşın arxasında yolda görüm deyirəm, sağ salamat get. Allah xatırda Var olun. Bax elin ağ bir çəyi olmaq Allah bu qorusun, deməkdir. hə bala. Var olun. Siz çox qiymətlisiniz. Bəlkə hələ sən cavansan, qiymətli bilmirsən. Sən çox qiymətlisən. Niyə? Sən həm özün yaşayırsan, həm də yer görsən o gedənləri yaşadırsan. Sən bu sualının cavabına əhsən sənə. Var Əhsən. olun. Allah sizi Gözəl qorusun. suallar verirsən. Var olun. O da hər, vallahi yüzünə demirəm, kişilərdən də qiymətlisən. Çox sağ olun. Allah sizi var eləsin. Peyğəmbərim də ona görə qızları çox istəyir. Allah Var olun, sizi qorusun. Var olun. Bəli, bəli. Allah sizi qorusun. Bütün ürəyində nə arzuları var, hamısına çatırsın. Çox gözəl. Bu mənim üçün dünyalar qədər böyük bir xəzinədir. Bu gün sənin kimi bir ananın xeyir duasını aldıq. Çatacaq inşallah. Var olun. Allah sizi qorusun. Onun xeyrini görsün. Çox sağ olun. Allah sizi Onun var diplomunu eləsin. Allahın köməkliyi ilə burada qurban kəsər. İnşallah gəlib burada. Çox sağ olun, Alıb təşəkkür gətirəcəm, eləyirəm. sizə Qurban göstərəcəm. kəsər Allahın köməkliyi ilə. Çox sağ olun anam, təşəkkür eləyirəm. Adı özündən gözəl, özü də adamdan gözəl. Adamdan Çox təşəkkür eləyirəm, çox sağ olun. Allah sizi var eləsin. Quranda da onun adı Nur surəsi. Gör nə Canım, gözəl. canım, canım. Çox sağ olun, Həm təşəkkür nur, eləyirəm. həm ay. Ay da Quranda var. Nur da Quranda var. Allah sizi var eləsin. Allah sizi Allah var sənə Sizin Allahın kimi xeyrini versin. var olun anam. Allah razı Min olsun. yaşa, sizdən. mən razı qaldım sizdən, sənin sualına. Çox sağ olun. Hər adam da elə sual vermir. Cavabı o qabaqki sual verənə alalım. Allah Heç mən sizi- danışmaq bilmirdim, sən danışdırdın. Allah sizi Çox korusun, sağ ol. Allah sizi var eləsin. Bir də anam, gənc evlat analarına ki, yəni hansı ki evlatlarını tez evləndirirlər, xüsusən də qız uşaqlarını. Bax onlara bir bu cür samballı bir ana nəsihəti, bir tövsiyəsi ki, oxutsunlarmı qızlarını, iş sahibi Oxutsunlar. eləsin. Oxutsunlar. Baxın dəyərli izləyicilər, Lalə anamızdan bizim dediyimizi deyir. Qızlar, ən çox da qızlar oxusun. Bəli. Qızların oxumağını lap yaxşıdır mənim balam. Oxuyan qızın evladı da tərbiyəli olur, savadlı Bəli. olur. Ana verir. Ata işdə qazanır, gətirir. Xəbər yox içəridə. Ana həm oxuyur, həm oxudur, həm yaşayır, həm yaşadır. Cəmiyyətimizə daha Savadlı, zəkalı bəli. bəli, həmin o uşaq da yetişsin deyə savadlı ana lazımdır Mütləq. ki, o evladı yetişdirsin. Cəmiyyət üçün xeyirli vətəndaşlar. Bəli, bəli. Allah sizi Bəli. var eləsin. Sizi də var Daha eləsin. ürəyinizdə qalan indiyənə kimi bax demək istəmisiniz, amma bir yerlərdə istəmisiniz ki, daha çox insana çatdırasınız. Elə fikirlərinizdən varsa, bax izləyicilərimiz çox məmnuniyyətlə Mən belə izləyirlər. izləyicilərə, belə qızlara qadasını alım. Onlar çox ağıllı maşallah. Yerdən tərbiyəli uşaqlar qalxır. Bəli. O düz qocalar kimsə bizim devirdə bu yox idi. Bizim devirdə samalyot yox idi. İndi hər şey var amma indi maşallah. Uşaqlarımız gələcəyin qəhrəmanı. Var olun sizi, var olun Əsl sizi. gələcək. Allah muradınıza çatdırsın. Min yaşayın. Sağlam olun, salamat olun, mehriban olun. Çox sağ olun. Allah sizi Allah qorusun. qorusun. İnşallah sonda da bunu bitirək ki, bizim indi Qarabağı dünya gözü ilə gördük. Buna görə bütün şəhidlərimizə, qazilərimizə, bəli, borcluyuq. Allahın bu gündən Allah prezidentimizi də qorusun. Amin, amin. Ailəsini Bəli, qorusun. Ali Baş Komandan. Mehriban xanım biz qadınları təmsil Bəli, edir. bəli. Əynində soldat paltarı, ayağında vay soldat patikası. Yəni ki, Azərbaycan xanımı da bəyi ilə bir Bəli. yerdə o ön cəbhədədir. Onların qırqatını Bəli. qadasına. Bəli, var olun. Çox fəxr edirəm mən onlarla. Bəli, Allah sizi Onlar var eləsin. gedəndə mən deyirəm, "Ay, sizə qurban, Allah sizi qorusun." Var olun. Allah Keşke sizi hamı korusun. sizin kimi fikirləşəydi. Keş hamı sizin kimi fikirləşmiş olsaydı, beyinlərimizdə boş yer qalmazdı ki və düşmən içimizə yeritdiyi o vətən xainləri olur, satqınlar olur, onlar da o boşluğa dolmasaydı. Hamı sizin kimi fikirləşsə heç də belə şeylər olmaz. Olmaz Var olun. inşallah, keçmiş olsun. Bəli. Amin, amin. Keçmiş İndi inşallah qarşıda Güney Azərbaycanın azadlığı Nə var. gözəl. İnşallah onun Nənə qurban, qurbanlıqları o günlər kəsər. olsun. Sənin bu Gəlib çəkilişin, çəkilişin, onun çəkilişini sənin bu eləyəcək çəkilişin sizdən. elə onu eləyəsən. Qərbi Azərbaycanı Amin. azad Nə eləyək. gözəl. İnşallah ki bu gözəl günlərin hamısına mən gəlib sizdən çəkiliş Amin, eləyəcəm. amin, amin. Onu təntənəli surətdə qeyd eləyəcəyik. İnşallah. Onların o xoş xəbər paylaşımlarını eləyəcəyik inşallah. Amin. Bəli. Nə gözəl. Çox gözəl. Dilinə qurban, bax, bax, Göyçə deyəndə ürək. Bəli. Bəli. Ürəyim göynüyür. İnşallah gedib orada o qurbanlıqlarımızı orada da kəsəcəyik Amin. Allahın köməyi ilə. Amin, amin. Təbrizdə kəsəcəyik qurbanlıqlarımızı. İnşallah. Urmiyada kəsəcəyik, Amin, Ərdəbildə amin. kəsəcəyik. Amin. Allah bu Maşallah. dünya gözü ilə Qarabağı bizə göstərdi bir daha. Mən bəzən yuxularımda görürdüm. Axırıncı dəfə kəndimə mən gedəndə ermənilər daşı daş üstünə qoymayıb orada. Yəni insan insanın yurdunu o vəziyyətə qoymaz ki, ermənilər bizim yurdlarımızı elə günə qoyublar. Mən hər zaman orada çəkilişimdə mən belə bir ifadə işlətdim ki, həmişə yuxularımda görəndə bu Əhməddini axırıncı dəfə qoyub çıxdığımız kimi görürdüm. Amma bundan sonra mən artıq o təzahüratı beynimdə yarada bilməyəcəm. Bu Əhməddə də daş daş üstündə qalmayıb. Yəni elə bir vəziyyətdədir ki, ürəyim dayanmışdı orada, mən özümü toparlaya bilmədim. Amma yenə də şükür ki, o boş qalmış torpaqlarımızı heç olmasa getdik gördük. Çox şükür. Allah'a. Allahın bu gündə min şükür. İndi İndi bütün Allah qoysa, Allah torpaqlarımızda qoysa. Azərbaycan bayrağı Bəli, dalgalanır. bəli, o çox qürur İslam verici bir bayrağının hisdir. yanaşı dalgalansın. Bəli, amin, amin. Yaşarlar Və inşallah. gün o gün olacaq ki, Göyçədə o bayraqlar asılacaq. Amin. Gün o gün olacaq ki, Təbrizdə, Ərdəbildə, Urmiyada o bayraqlar Amin, asılacaq. Azərbaycanın adı gələn hər yerdə Azərbaycanın bayraqları və biz o bayrağın altında qürurla gəzəcəyik. İnşallah. O qədər qalmayıb. Hər yer Azərbaycan. Bəli, bəli, Hər yer Qarabağda Azərbaycan. bəli. Allah var eləsin və vətən üçün canını, arzularını fəda eləmiş. İstər oğlan olsun, istər qız olsun. Xeyr. Kim olur olsun, bəli. Allah hamısından milyardlar dəfə razı olsun. İyiden erkək dişli olmalı. Bəli, bəli. Vətən üçün o mövzu baxmır ki, bu xanımdırmı, bu bəydimi. Vətən qeyrəti varsa, Varsa, mövzu bəli. bitib. Bəli, Üzün ağ olsun. var olun. Allah sizi Çox qorusun. sağ ol. Mən çox razı qaldım səndən. Var olun. Verdiğin suallara üzün ağ olsun. Heç mən onları bilməzdim belə deyəsən. Mən bildiyim də yadımdan çıxıb qalan yaş bilirəm. göz işini görür. Çox Allah sağ sizi olun. başımızdan əskik eləməsin. Gözəl Lalə anam. Canım. Adınız da gözəl, özünüz kimi. Çox sağ ol. Var olun, var olun. Hər birdən Lalə gözəl, Lalənin də bağrı qara. Bəli, Onun da bağrı qara. Bu da tarixdir. bəli. Şükür məsləhətinə. Allah bu əmin-amanlığı əlimizdən almasın. Amin, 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 Allah cavanlarımızı qorusun. amin. Yerin qadasından, göyün balasından hifz eləsin. Amin, amin. Pis sözdən, pis gözdən, xatadan, qəzədən qorusun. Nə balam. Amin. Bax gözəl bir ana duası alırsınız. Qədri Allah qiyməti qorusun. yoxdur bu sözün. Allah qorusun. O qədər qiymətli bir Allah qorusun. xəzinədir ki bu ana duası. Bəli, inşallah. Anlayana çox böyük bir